Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Yeni tədris ili başlayanın indiyədək ölkədəki 4500 məktəbdən 9-u koronavirusa yoluxma hallarına görə bağlanıb 340 sinif distant təhsilə keçib. Bu da ümumi göstəricinin 0,3% deməkdir. Göstərici yüksək olmasa da valideynlər məktəblərin yenidən bağlanacağından narahatdılar. Bugün sosial şəbəkələrdə yayılan iddialar bu narahatlığı biraz da artırıb. Xəzər Xəbərin məlumatına görə Təhsil Nazirliyinin mətbuat katibi Cəsarət Valiyev da iddialara münasibət bildirib. Valideynlər isə məktəblərin bağlanmasını istəmirlər. Onlar distant tədrisin lazımı effekt vermədiyini düşünürlər. Bəs görəsən bağçalar və uşaq evlərində yoluxma hansı səviyyədədir? Bakı Şəhəri Məktəbə qədər Təhsil Müəssisələri və Uşaq Evləri İdarəsinin rəis müavini Teymur Mehdiyev mövcud vəziyyəti şərh edib. Qeyd edək ki, koronavirusa yoluxma halları ilə bağlı müxtəlif ali məktəblərdə müəyyən qruplarda tədris onlayn qaydada davam etdirilib. Belə ki, sentyabrın 29-undan indiyə qədər Azərbaycan Dövlət Pedagoji Universitetinin 14 qrupu məhz bu səbəbdən distant təhsilə keçib. Eləcə də Bakı Mühəndislik Universitetində təhsil alan 3 tələbədə virus aşkarlanıb. Azərbaycan Dillər Universitetindən verilən məlumata görə hazırda virusa yoluxan tələbələrin sayı 14-dür. 3 qrupda isə tədris onlayn qaydada aparılıb. Tələbələr arasında virusu ağır keçirən yoxdur.